Azərbaycan kasıb ölkə deyil uşaqlar. Azərbaycanda sadəcə Sovet dövründən bizdə qalıb belə bir paradigma, hansı ki biz kasıbıq. Yəni biz kasıb deyilik. Bugün mən Zeynal Məmmədlinin videosunu paylaşdım. Orada rich videodur, qəşəng maşınlar da var, ləzzətli, xoşuma gəldi və öz səhifəmdə də onu remix elədim uşaqlar və bəyənildi bu. Dostlar, sözümün nəbzi nədir? Mən nəyi demək istəyirəm? Heç vaxtı xaricə gedib Azərbaycan barəsində, öz ölkəmiz barəsində ümumiyyətlə pis heç nə deməyin, heç vaxtı. Əgər sizdə burada nəsə alınmırsa, bu o demək deyil ki, ölkədə problem var. Biz hələ inkişafda olan ölkəyik, yəni bunu nəzərə almaq lazımdır. Siz inkişaf etmiş ölkələrlə Azərbaycanı bir yerə qoyursunuz. Bu düzgün deyil uşaqlar. Azərbaycan inkişafda olan ölkədir və Azərbaycanın çox parlaq gələcəyi var. Çünki dostlar, bizim üstümüzdə özümüz bildiyimiz kimi çox güclü bir lider dayanıb və biz xırda-xırda addımlarla irəli gedirik. Biz hər birimiz Azərbaycan üçün əlimizdən gələni eləməliyik uşaqlar. Və heç vaxtı xarici ölkələrə Azərbaycanı kasıb kimi göstərməyin. Mən həmişə videolarda görürsünüz, elə bir kontentlər çəkirəm ki, yəni Azərbaycan Avropadan, Amerikadan dala qalmır, Dubaydan dala qalmır. Yəni bunu çox fəxrlə edirəm və istənilən bir ölkəyə də gedəndə bunu fəxrlə deyirəm. Yəni deyirəm ki, Azərbaycan kasıb ölkə deyil. Azərbaycan çox gözəl ölkədir, Azərbaycanda çox bacarıqlı uşaqlar var, Azərbaycanda iş görən uşaqlar var, Azərbaycanda çox, necə deyirlər, biznesmenlər var, hansı ki sıfırdan başlayıblar, öz ayaqları üstünə durublar və Azərbaycanda çox işlər görmək olar. Ona görə də dostlar, sizdən çox xahiş edirəm, xarici ölkələrə Azərbaycanı həmişə status olaraq tanıdın. Çünki Azərbaycanı dostlar, sevmək lazımdır, Azərbaycana dəstək olmaq lazımdır, çünki bu bizim ölkəmizdir dostlar. Biz burada doğulmuşuq, boya başa çatmışıq, biz buranın çörəyini yemişik. Yəni heç vaxtı durub Azərbaycan barəsində pis nəsə gedib xarici ölkələrdə danışmayın, bu ayıbdır. İnanın ki, sizə söz deyirəm, siz gedib Azərbaycan barəsində xaricidə nəsə pis deyəndə siz elə bilirsiniz, o xarici vətəndaş sizə hörmət qoyacaq. Yox, çünki dostlar, heç bir şəxs, özünə hörmət eləyən adam, qarşısında olan şəxs öz vətənini pisləyirsə, ona heç vaxt hörmət qoymayacaq. Bunu deyim sizə biləsiniz. Çünki dostlar, öz ölkəsinə hörmət qoymayan insan başqasının da dövlətinə ya da ölkəsinə hörmət qoya bilməz. Dostlar, ilk öncə özümüzdən başlamalıyıq, ondan sonra ətraf dəyişəcək və çox gözəl olacaq. Hamınıza uğur və nailiyyətlər və bolca keş arzu edirəm dostlar. Videonu bəyənirik və qabağa çəkirik.